Ermənistan ordusuna keçmiş çağırışçıların və əlillərin səfərbərliyi başlayıb. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vagif Dərgahov məlumat verib. Bugünlərdə Azərbaycanla sərhəddə apardığı döyüşlərdə erməni ordusunun canlı qüvvədə böyük itkilər verməsi, Ermənistan Müdafiə Nazirliyinin silahla azacıq da olsa davrana bilən hər kəsi silah altına qoymağa məcbur edir. Əldə olunan məlumata görə, Ermənistan ordusunun rəhbərliyi keçmiş hərbi qulluqçuları, çağırışçıları o cümlədən 2-ci və 3-cü qrup əlilləri, ha belə, həbsxana məhbuslarını Tavuş bölgəsinə göndərmək üçün tələsik şəkildə səfərbər edir. Bu deməkdir ki, sərhəddə düşmənin şəxsi heyəti sırasında böyük boşluqlar yaranıb ki, həmin boşluqları o canlı, lakin tullantı material ilə yamamağa çalışır deyə Vagif Dərgahlı bildirib.